Ukraynadakı müharibə qalibi olmayan bir müharibədir. Başlanmamalı idi və dərhal bitməlidir. Baku FM-in xəbərinə görə bu barədə Türkiyənin BMT-dəki daimi nümayəndəsi Feridun Sinroğlu təşkilatın Ukraynaya həsr olunmuş iclasında çıxışı zamanı deyib. O, Rusiyanın bu müharibə ilə beynəlxalq hüquqi açıq şəkildə pozduğunu qeyd edərək yaranan vəziyyətin qəbul edilməz olduğunu vurğulayıb. Stat. Lakin bu diplomatik təşəbbüslər bir tək ölkənin, yəni Türkiyənin imkanları xaricindədir. BMT-nin sülh quruculuğundan kənarda qala bilməz və diqqətini yalnız humanitar yardıma köçləyə bilməz. Beynəlxalq ictimaiyyətin gələcək nəsilləri müharibə bəlasından xilas etmək öhdəliyi var. Statın sonu. Səfir Sinroğlu Rusiyanın hücumları dayandırmağa, bütün qüvvələrini Ukraynadan dərhal və qeyri-şərtsiz çıxarmağa çağırıb. Thank you.